Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hava limanında gömrükçülər Türkiyəyə qanunsuz timsah və kərtənkələlər keçirməyə cəhd edən sərnişini saxlayıb. Report xəbər verir ki, bu barədə Türkiyə Respublikası Kənd Təsərrüfatı və Meşəçilik Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, Misirdən gələn sərnişinin bagajına baxış zamanı 17 baş nil timsahı və 10 ədəd nil monitor kərtənkələsi, ən böyük kərtənkələlərdən biri, aşkar edilib. Saxlanılan şəxsin heyvanların ölkəyə gətirilməsinə icazə verən heç bir sənədi olmayıb. Onun sözlərinə görə onları Suriya ilə həmsərhəd Hatay vilayətinə aparırmış. Canlı Heyvanlar Nazirliyin nümayəndələri tərəfindən mühafizəyə götürülüb, deyə nazirlikdən bildirilib. Qaçaqmalçıya qarşı hansı tədbirlərin görüldüyü və hadisənin nə vaxt baş verdiyi açıqlanmır.